Paytaxt Bakı küçələri boş olsa da yeni qaydalara laqeyd yanaşanlara rast gəlindi. Bakı, Sumqayıt, Gəncə, Lənkəran şəhərləri və Abşeron rayonu ərazisində xüsusi karantin rejiminin sərtləşdirilməsi ilə bağlı tələblərə əməl etməyən minə yaxın şəxs cərimələnib. Bu barədə Baş Dövlət Yol Polisi İdarəsinin şöbə rəisi Kamran Əliyev məlumat verib. Əməkdaşlarımız şəhərdə polislərin nəzarət tədbirlərini necə həyata keçirdiyini də öyrəniblər. Qaydaları pozanlar cərimələnib. Həftənin şənbə və bazar günləri paytaxt Bakıda 2 günlük küçəyə çıxma qadağası qoyulduqdan sonra şəhərin əksər yollarında demək olar ki, avtomobillər çox az sayda gözə dəyir. Amma yenə də müşahidə olunur ki, insanlar çölə çıxırlar. Ona görə də bir sıra yerlərdə bu cür stasionar polis postları qurulub və çölə çıxan avtomobillər tək-tək saxlanılır və onların hansı səbəbdən bayırda olmaları soruşulur. Müvafiq icazəsi olmayanlar isə birmənalı şəkildə cərimələnir. Müşahidələr göstərdi ki, sərt karantin rejimi olmasına baxmayaraq, yenə də qaydalara bicanə yanaşanlar var. Belə şəxslər isə birmənalı şəkildə cərimələndi. Siz karantin rejim qaydalarını pozduğunuza görə sıfır protokol tərtib olur. İnzibat qatala məcəlləsinin 211-ci maddəsi ilə. Bu günlərim onun işə getmədiyinə görə, yəni iş günü olmadığına görə protokol tərtib olunacaq. Sizin icazəniz portalda təsdiqini tapandan sonra siz yaşadığınız ünvanı tərk edə bilərsiniz. Sizə indi xahiş edirəm birbaşa protokol yazılıb deyə təkrar yazmıram. Birbaşa yaşadığınız ünvana geri qayıdın. İcazəsiz çıxmışsınız çölə. İcazə deyir yoxdur bu arada. Araşdır və o həmin araş yəni bizdə port komputerdə icazəsi yoxdur. Nə tədbir gördün? Epidemiyaya qarşı 211-ci maddə ilə inzibati protokol tərtib olunacaq. Siz hara gedirsiniz indi hazırda? Biz qaracın ikilərini paylamışıq, gedirik qaraca. Məcəllət əlaqələrdir. Stasionar postlarla yanaşı ara məhəllələrdə binaların qarşısında polis naryadları gücləndirilmiş rejimdə xidmət aparırlar. Bununla yanaşı polis əməkdaşları postpatrol avtomobillərində səs gücləndiricilər vasitəsilə insanlara evdə qal çağırış edirlər. Hatırladaq ki, Nazirlər Komiteti yanında operativ qərargahın Bakı, Sumqayıt, Gəncə, Lənkəran şəhərlərinin və Abşeron rayonunun ərazisində xüsusi karantin rejiminin sərtləşdirilməsi ilə bağlı əlavə tədbirlər barədə qərarında nəzərdə tutulan iş və xidmət sahələrində fəaliyyət göstərən şəxslər istisna olmaqla digər şəxslərin 6 iyun gecə saat 12-dən 8 iyun səhər saat 6-yədək yaşayış yerlərini və ya olduğu yerləri tərk etməsi qadağan edilib. Əhməd Məmmədov, Azər Nağıyev, ATV xəbər.